Heyran edici sürət və innovativ dizaynın birləşdiyi bir dünyaya xoş gəldiniz. Salam əziz dostlar, Baş Dövlət Yol Polis İdarəsi yol hərəkəti təhlükəsizliyi həftəsi elan edib və biz də bu kampaniya çərçivəsində piyadalarla bağlı bir video çarx istəyirik hazırlayaq. Daha doğrusu, piyadaların hüquq və vəzifələrinə aid bir çox məqamlar var ki, hesab edirik, piyadalar mütləq bunları bilməli və əməl etməlidir. Piyadaların qanunvericiliklə 4 vəzifəsi var. Bunlardan biri svetoforun tələblərinə əməl etməkdir. Yəni, piyada svetoforun qırmızı işığında hərəkət edirsə, deməli, qayda pozur. İkincisi, yaxınlaşmaqda olan nəqliyyat vasitələrinin qarşısına qəflətən çıxmaq. Bu da çox ciddi qayda pozuntusudur. Bəzi piyadalar hesab edir ki, istənilən yerdə piyada keçidi, yəni zebra varsa, o ayağını zebraya qoyub, rahat hərəkət edə bilər, maşınlar dayanıb buna yol verməlidir. Amma xeyr, qanun tələb edir ki, piyada yaxınlaşmaqda olan nəqliyyat vasitəsinin qarşısına qəflətən çıxmamalıdır. Bu, 20 manat məsuliyyət yaradır. Digər hallarda operativ nəqliyyat vasitələrinə yol vermək məsələsi var və piyada keçidindən istifadə etməmək. Yəni, bu 4 vəzifə piyadanın əməl etməli olduğu vəzifələrdən biridir. Bu xətalar şəhər içində baş verirsə 20 manat cərimə nəzərdə tutulur. 80 km və daha yuxarı sürət tətbiq olunan ərazilərdə belə hərəkətlərə yol verən piyadalar varsa, o zaman cərimə 40 manat olur. Hər bir piyada sürücü ola bilər. Hər bir sürücü də sözsüz ki, sükan arxasından düşdükdə piyada ola bilər. Ona görə istənilən halda biz hüquq və vəzifələrimizi yaxşı bilməliyik və yaxşı hərəkət iştirakçısı olmalıyıq. Həm də yaxşı sürücü olmaq üçün yaxşı maşınımız da olmalıdır. Maşınlardan biri də Jetor Dashing modelidir. 1.5 və 1.6 mühərrikə sahib olan 42.400 manatdan başlayan qiymətlərlə Jetor Bakı mərkəzindən bu avtomobilləri əldə edə bilərsiniz. Heyran edici sürət və innovativ dizaynın birləşdiyi bir dünyaya xoş gəldiniz. Avtomobil dünyasında fərqli bir təcrübəyə sahiblənin. Sürətin keyfini yaşayın. Müasir rahatlığı hiss edin və hər səfərinizi özəl bir maceraya çevirin. Jetor Dashing. Gələcəyi idarə et.